Rusya Prezidentinin mətbuat katibi Dmitri Peskov Türkiye'nin BMT Təhlükəsizlik Şurasına alternatif olan Beynəlxalq Təşkilatının yaradılması ideyasına münasibət bildirib. Kreml rəsmisi bəyan edib ki, ən mühüm beynəlxalq məsələlərdə səmərəsiz fəaliyyətinə baxmayaraq, BMT hələ də yeganə və alternativsiz beynəlxalq mexanizm olaraq qalır. O, mürəkkəb razılaşmaların, çox mürəkkəb beynəlxalq konsensusun nəticəsi olaraq yaradılıb, deyən Peskov qeyd edib ki, məhz bu səbəbdən Türkiyənin təşəbbüsü də analoji konsensusun olmasını tələb edir. Xatırladaq ki, BMT Təhlükəsizlik Şurasına alternativ qurumun yaradılması ideyasını Türkiyə Prezident Administrasiyasının İctimaiyyətlə Əlaqələr İdarəsinin rəhbəri Fəxrəddin Altun irəli sürmüşdü. Administrasiya rəsmisi bunu BMT-nin qlobal problemləri həll etmək iqtidarında olmaması ilə əlaqələndirmiş və Türkiyənin bu məsələ ilə məşğul olacağını bəyan etmişdi. Мы пытаемся развивать, развиваем отношения в этой области, в области биобезопасности со всеми странами на пространстве.